Mətanət müəllimə bizə öyrətdikləri ilə bütün elm qaplarını üzümüzə açır. Müəllim bizə həyati bacarıqları öyrədir. Biz çox şanslıyıq ki, bizə bu yolda yeriməyi mətanət müəllimə öyrədir. Mağlumdan mənə elmlərini açardır. Mətanət müəllimimiz bizi həmşə birinci olmağa yönəldir. Müəllim bizi ünsiyyət bulmağa öyrədir. Ulu öndərimiz Heydər Əliyevin təbirincə desək, həyatını müəllimliyə həsr edən insanlar həqiqətən fədakar, xalqına, millətinə sədaqətli və eyni zamanda qəhrəmanlıq göstərən insanlardır. Bugün belə müəllimlərdən biri haqqında söhbət açmaq istəyirik. Heydər Əliyev adına tam orta məktəbin sinif müəllimi Mətanət Rəfiyevanın pedaqoji fəaliyyətindən, yetişdirdiyi gənc nəslin bilik və bacarıqları ilə də sizi tanış etmək istəyirik. Mətanət Rəfiyeva uzun illərdir ki, bir pedaqoq kimi körpə balalarımızın sağlam ruhda böyüməsi üçün və elmi dünya görüşə malik olmaları üçün böyük həvəslə çalışır. İlk təhsil ibtidai sinifdən başlayır. Hər bir körpənin yaddaşı ağ vərəqdir. İlk gündən müəllim onunla necə çalışarsa, bilikləri şagirdə necə başa salarsa, ağ vərəqə də elə yazılar. Ona görə də sinif müəllimləri mükəmməl biliyə malik olmalıdırlar. Mətanət Rəfiyeva da mükəmməl biliyə malik olan, müasir tələblər səviyyəsində dərs keçən və şagirdinin uğurları üçün yorulmadan çalışan müəllimlərdən biridir. Bugün çəkiliş zamanı bir sinifin uğurlarının şahidi olduq. Şübhəsiz ki, bu uğurların nəticələri Mətanət müəllimənin səyi nəticəsində qazanılıb. Müəllimlik sənəti mənim üçün ən ali bir vəzifədir. Çünki bütün gələcək nəsli yetişdirən müəllimlərdir. Müəllimin əməyi də danılmazdır və onlar onun yetişdiyi şagirdlər də göz qarşısındadır. Mən həmişə çalışmışam ki, elə şagirdlər yetişdirəm ki, elimizə, obamıza, vətənimizə layiqli şəxsiyyətlər olsunlar. Çünki onlar bizim gələcəyimizdir. Çünki deyiblər ki, uşaq ağ bir lövhədir. Ora nə yazırsansa, onu da oxuyursan, onu da götürürsən. Mən ona görə çalışıram ki, o mənə etibar olunan o balaca körpü uşaqları, ağ lövhələri elə yazım ki, onlar gələcəkdə valideynləri də fəxr eləsinlər öz övladları ilə. Mən də hardasa yetişdirdiyim şagirdlərlə fəxr eləyim. Mən ömrümün 43 ilini təhsilə sərf eləmişəm. Mən çalışmışam həmişə geriyə baxanda, uşaqlarıma, şagirdlərimə baxanda kaş ki sözünü deməyim, kaş ki yaxşı mənada deyim, kaş ki belə bir şagirdim olmazdı sözünü deməyim. O cəhətdən mən bəlkə də xoşbəxt müəllimlərdən biriyəm. Çünki həmişə şagirdlərimin xoş soraqlarını eşitmişəm. Onların xeyirli söhbətlərini eşitmişəm. Onlar həmişə elinə, obasına xeyir verən şagirdlər olublar. Mən 43 ildir müəlliməm. Mən illəri arxaya qoya-qoya baxanda baxıram ki, uşaqların təfəkkürü nə qədər inkişaf eləsə, oxuyub anlamanı nə qədər dərindən başa düşə bilsələr, gələcəyə də o cür inamlı addımlarla gedərlər. Məsələn, mən bu nöqtəyə nəzərdən məntiq elmini uşaqlara öyrətməyi, bir elm kimi öyrətməyi qarşıma məqsəd qoydum. Çünki məntiq təfəkkürün inkişafıdır. Oxuyub anlamada, riyaziyyatda, bütün elmlərdə, hətta musiqidə, texnologiyada gəlir məntiqə bağlanır. Məntiq də bir elm kimi uşaqlar dərk eləməkləri düzdür. Uşaqlarda məntiq deyilən bir şey var, məntiqi düşüncə. Ancaq məntiqi düşüncəni bir elm kimi mən öyrətməyə çalışıram. Bizdə dərsliklər var. Mən o dərsliklər üzərində uşaqlardan hər dərsimizdə heç olmasa bir 10 dəqiqəni, 15 dəqiqəni o sırf məntiq dərsliyinə həsr eləyirəm. Bizim dərslərimiz də elə qurulubdu ki, dərsliklər, bu yeni sistemin dərslikləri. Onlar da sırf məntiqə əsaslanırlar. Məsələn, indi mən hərdən eşidirəm ki, deyirlər ki, 4-cü sinifin, 2-ci sinifin dərsləri çox ağırdır. Əslində ağır deyil.
Çünki o uşaqlarda məntiqi bacarıqlar düzgün inkişaf tədris olunmayıbdır. Məntiqlə bağlıdır bütün elmlər. Əgər, məsələn, eyni bir dərsi mən də tədris edirəm. Mənim şagirdlərimdən götürdüyüm nailiyyətlər məni qane eləyir. Məsələn, mən dərslərimi 45 dəqiqə ərzində bütün materialı uşaqlara mənimsədə bilirəm. Və bu da mənim üçün bir qürur verilici haldır. Məsələn, yaq qarşıda monitorinqlər olacaq 4-cü sinflər üçün. Mən həm 4-cü sinflərin monitoringi, həm məktəbimizin demək yaranmasının 20 illiyi, həm Naxçıvan Muxtar Respublikamızın 100 illiyi bir belə demək möhtəbər hadisələrin qarşılamaq üçün mən müəllim kimi ancaq uşaqlarıma bir elmli, savadlı şagirdlərlə öz sözümü deyə bilərəm. Məsələn, biz monitorinqdə yüksək nəticə gözləyirəm. Mən 21 şagird oxuyur mənim sinifimdə. Mən gözləyirəm ki, 12-13 nəfər 50 baldan yuxarı yığacaqlar. Bal yığacaqlar. Məsələn, mən zəif nəticə gözləmirəm. Bunların hamısı bizim məktəbimizin başının ucalığıdır. Bizim başımızın ucalığıdır. Hara gəlmişik, hara ətraf ailələrlə danışdıq üçün sizi tanış eləmək üçün Mömünə Xatın məqbərəsinə səyahətə gəlmişik. Mömünə Xatın məqbərəsi 12-ci əsrdə tikilmiş Azərbaycanın demək qədim abilələrindən, incilərindən biridir. Bu, Naxçıvanın həm də emblemi sayılır. Naxçıvanı dünyada tanıdan abidələrdən biridir. Naxçıvanı tanıtmaq üçün Mömünə Xatın demək kifayət eləyir. Bu Mömünə Xatın məqbərəsi nə şəklində qurulubdur? Prizma şəklində qurulubdur. 12-ci əsrdə tikilmiş bu tarixi abidənin müəllifi kimdir? Memar Əcəmi. Memar Əcəmi. Uşaqların uğurları çoxdur. Mən bu dərs dediyim bu sinifdə 2 il ərzində şagirdlərim Amerika Matematik Olimpiadası və Singapur Matematik Olimpiya yarışlarında, SASMU yarışlarında mənim şagirdlərim iştirak ediblər və orada ümumilikdə tək mənim sinifim olaraq 5 dənə qızıl medal alıblar, 2 dənə gümüş medal alıblar. 11 dənə bürünç medalımız var, 2 dənə şərəf medalımız var. Əlbəttə ki, bunlar nailiyyətdir. Bunun üstündə işləyəcək, bunun hələ 5-ci sinifi var, 6-cı sinifi var. Yavaş-yavaş işləyəcək mən bu uşaqların işləyirəm bunların üstündə o dərəcədə mən də əziyyət çəkirəm. Yeri gələndə valideynlər də əziyyət çəkir. Nə üçün? Uşaqlar gələcəkdə vətənə, dövlətə layiqli insanlar kimi böyüsünlər. Bunun üçün də uşaqların təfəkkür inkişaf eləməlidir. Məntiqi təfəkkür deyilən bir şey var ki, o məntiqi təfəkkürü inkişaf edən uşaq gələcəyə inamlı olur. Mənim şagirdlərim nəinki riyaziyyatdan, eyni zamanda idmandan da yaxşı nəticələr gözləyirlər. Onlar həm də dərs alacaqdırlar. Mən Elşən Temmuzayda. Mətənət məmələ əməyi bizim üzərimizdə çoxdur. Ona təşəkkür edirəm. Asilə vaxtlarımda idmanın kartoda növü ilə məşğul olurum. 27-28 avqust 2022-ci ildə keçirilən, Bakı yerində keçirilən Olimpik Sops yarışında birinci yeri qazanmışam. 10 dekabr 2023-cü ildə Kasuya tərəfindən 4-cü küyü narıncı kəmərə layiq görülmüşəm. Mən Quliyev Elcan. Mən 2022-ci ildə, amma 2023-cü ildə də SASMO beynəlxalq olimpiyadalarından qızıl medala layiq görülmüşəm. Mən 2023-cü ildə keçirilən
SASMO yarışmasından bürünç medal qazanmışam. Naxçıvanda keçirilən sınaq imtihanlarında həmişə birinci, ikinci yerin qalibi olmuşam. Bu sınaqlar mənim gələcək təhsilim üçün çox yararlıdır. Mən gələcəkdə peşəkar həkim, uzman cərrah kimi xaricdə təhsil alıb ölkəmizdə fəaliyyət göstərmək istəyirəm. Mənim ən sevdiyim fənlər riyaziyyat və məntiqdir. Bunu mənə sevdirən mətanət müəlliməmdir. Mən mətanət müəlliməmə təşəkkür edirəm. Bundan başqa da ona öz fəaliyyətində uğurlar arzuluyuram. Mən Qəmbərli Umud. Mənim ən çox sevdiyim fənlər riyaziyyat və məntiq fənləridir. Bu fənlər üzrə beynəlxalq SASMO 2022-də bürünc medal qazanmışam. Bundan sonra isə AMO 2022-də qızıl medal. Ondan sonra isə SASMO 2023 və AMO 2023-də bürünc medal qazanmışam. Uğurlarımın hamısını mətanət müəlliməyə borcluyam. Mən gələcəkdə xaricdə təhsil alıb proqramist olmaq istəyirəm və ölkəmizi layiqincə təmsil edəcəyəm. Bizə bir elmləri öyrətdiyi üçün mətanət müəlliməyə təşəkkür edirəm. Mən Təhməz Bəyəv İbrahim. Dünya Riyaziyyat və Məntiq Olimpiyadasında bir bürünc və iki bürünc medal qazanmışam. Mən bu uğurlarımı mənə hər yerdə dayaq olan və yol göstərən mətanət müəlliməyə borcluyam. Yaxşı ki, mətanət müəllimə kimi bir müəlliməm var. Mən İmanova Nərgiz. 2021-ci ildə dünya üzrə riyaziyyat və məntiq üzrə olan Kenguru Olimpiyadasına qatılmışam və gümüş medalə layiq görülmüşəm. 2022-ci ildə 2023-cü ildə olan dünya üzrə riyaziyyat və məntiq üzrə olan AMO və SASMO Olimpiyadalarında qızıl medalə layiq görülmüşəm. Mən bütün fənləri sevərək işlərim, amma mən məntiq və riyaziyyat üzrə ayrıca məşğul oluram. Mən gələcəkdə xaricdə təhsil almaq istəyirəm və cərrahi həkim olmaq istəyirəm. Mən Azmov Yasin Şahin oğluyam. Mən 2023-cü ildə Albaniyada Avropa çempionatının birinci qalibi olmuşam. Həmçinin Elazığ'da da keçirilən yarışda birinci yerə çıxaraq çempion olmuşam. Mənə riyaziyyatı əla, məntiqi möhtəşəm öyrədən mətanət müəllimə minnətdarım. Yaxşıdır ki, mətanət müəllimə kimi müəllimimiz var. Mən Teymurova xanım. Əziz mətanət müəllimimiz bizdən sevgisini və qayğısını əsirgəmədiyi üçün onunla çox minnətdarıq. Mən müəlliməmə təşəkkür edirəm. O, mənim sevdiyim dərslər məntiq və riyaziyyat dərsliyidir. Mətanət müəllimimiz bizə riyaziyyat və məntiqi dərinə öyrətdiyi üçün biz onu çox sevirik. Mən bu sənəti həqiqi mənada sevirəm. Məsələn, çox vaxt deyəndə ki, indiki uşaqlarla işləmək çox çətindir. Amma mən deyirəm ki, yox, mən həyata bir də gəlsəydim, mən yenə də müəllim olardım, özü ibtidai sinif müəllimi. Uşaqlarla işləmək nə qədər çətindirsə, o qədər də maraqlıdır. Öz işini dərindən sevəndən sonra o uşaqların şuluğu da adama xoş gəlir. Mən bilirəm ki, nə isə öyrədirəm, uşaqlar məndən nəsə öyrənir. Bu mənim üçün məndən nələrsə öyrədiblər. O uşaqların həyatında hansısa yaxşı mənada mən bir çalar vura bilmişəmsə, bu mənim üçün əlbəttə ki, böyük nailiyyətdir, böyük bir fəxarətdir. Mənim elə öz şagirdlərimdən də mənlə çiyin-çiyin işləyən müəllimlər var və elə bu məktəbin özündə də. Məsələn, ayrı məktəblərdə də vardı mənim şagirdlərim olublar, indi sinif müəllimidirlər. Mənim onlara sözüm nədir? Bir siz hansı sahədə olursan ol, vicdanla işləmək lazımdır, vicdanlı olmaq lazımdır. Müəllimlik peşəsi belədir ki, oradakı səhv artıq düzəlmir. Uşağın həyatına, demək ki, qələmi necə çalırsansa, uşağın həyatını necə işıqlandırırsansa, o cür də gedir. Əgər sən uşaqla düzgün dialoq qura bilmirsənsə, uşağa düzgün yol göstərə bilmirsənsə, elmləri sevdirə bilmirsənsə, demək o uşaq qaranlığa möhtacdır. Ona görə də müəllimdə birinci vicdan olmalıdır. Bu gün mən bir valideyn kimi çox xoşbəxtəm ki, övladım mətanət müəlliminin sinifində təhsil alır. Mətanət müəllimə öz bilik və bacarıqlarını hər zaman yüksək səviyyədə bizim övladlarımıza bəxş etmişdir və bu mənim üçün böyük bir şansdır ki, mən övladımı mətanət müəllimin sinifinə qoymuşam və mətanət müəllimə öz biliyini, bacarığını ən yüksək səviyyədə bizim övladlarımıza
öyrədir və mətanət müəllimənin təhsil verdiyi şagirdlər bu gün bütün xarici ölkələrdə demək olar ki, səs soraqları yüksək səviyyədə gəlir və mən də inanıram ki, müəllimə bizim də övladlarımıza necə ki, o birisi şagirdlərinə yüksək təhsil verdiyi kimi bizimkiləri də elə öyrədəcək. Və mətanət müəllimə dərslərində dəfələrlə iştirak etmişəm. Müəllimənin dərsinin və peşəkarlığının demək olar ki, hər bir nöqtəsinə diqqət yetirmişəm. Və müəllimə bütün şagirdlərimizə həm riyaziyyat, həm məntiq, Azərbaycan dili öyrətməklə yanaşı, həyati bacarıqları da öyrətmişdir. Bizim şagirdlərimiz həm milli mənəvi dəyərlərimizi, həm vətənpərvərlik və bütün demək olar ki, mənəvi keyfiyyətlərin hamısını tam səviyyədə müəllimə onlara aşılamışdır və mən də özümü bir valideyn kimi çox xoşbəxt hiss edirəm və ümid edirəm ki, mətanət müəllimə gələcəkdə də bizim övladlarımızı istər beynəlxalq olimpiadalarda, istər Respublika daxilində keçirilən fən olimpiadalarında onun öyrətdikləri vasitəsilə bir müəyyən bir yerə qalib olacaqlar və səsləri yüksək yerlərdən gələcəkdir. Mən Baxçıvan Dövlət Universitetinin Fizika-Riyaziyyat Fakültəsinin Riyaziyyat-İnformatika müəllimliyi ixtisası üzrə 5-ci kurs tələbəsiyəm. Hal-hazırda Heydəliyev adına tam orta məktəbdə təcrübə keçirirəm. Yeri gəlmişim, bu məktəb mənim doğma məktəbimdir. Belə ki, mən ibtidai təhsilimi 4 il mətanət müəllimənin dərs dediyi sinifdə almışam. Mehribanlığı, səmimiyyəti, qayğıkeşliyi ilə seçilən mətanət müəllimə bizdə təhsilə qarşı böyük maraq oyadaraq bizdə riyazi bilişlərin inkişafında böyük rol oynamışdır. Məndə müəllimlik peşəsinə qarşı böyük dərin həvəs oyatmışdır. Belə ki, mətanət müəllimə kimi olmaq arzusu ilə mən bu ixtisası seçmişəm və qəbul imtihanlarında 632 bal toplayaraq bu ixtisasa qəbul olmuşam. Bizim sinifin əksəriyyəti demək olar ki, yüksək bal toplayaraq ali təhsil müəssisələrinə qəbul olmuşdur. Qazandığımız uğurlarımıza görə mətanət müəllimiyə minnətdarıq və mən də mətanət müəllimə kimi yaxşı müəllimə olmağı qarşıma məqsəd qoymuşam. Kilometr, metr, santimetr bilirik ki, uzunluq ölçü vahidləridir. Ton, kilogram, sentner, bu üstə bilirik ki, bunlar isə çəki vahidləridir. Sonra indi isə üçüncü ölçü vahidimiz hansıdır? Üçüncü isə zaman vahidləridir. Uşaqlar, zaman vahidləri haqqında biz birinci, ikinci, üçüncü siniflərdə keçmişik. İndi isə bir də onları yadımıza salaq. Birinci, bilirik ki, ən birinci yaranan zaman vahidi, zamanı ölçmək üçün yaranan, zaman vahidini ölçmək üçün yaranan demək, günəş saatıdır. Günəş saatı nəyə görə ölçürdü vaxtı? Kölgəyə görə, kölgəyə əsaslanırdı. İkinci isə qum saatıdır. Qum saatı ilə budur. Görürsünüz qum saatı. Qum saatını biz götürürük, aha, qoyuruq bir saatin, tamam, bu 30 dəqiqəlikdir. 30 dəqiqənin müddətində bu, əgər tökülürsə, biz bununla bilirik ki, tamam oldu 30 dəqiqə. Sonra bir də təzədən çeviririk, bir də 30 dəqiqənin müddətində biz bilirik ki, 30 dəqiqə tamam oldu. Üçüncü yaranan mexaniki saatdır. Budur, mexaniki saat hamının evində vardır. Əsasən ondan divar saati kimi istifadə edirik. Mexaniki saatdan bilirsiniz ki, əqrəblər vasitəsilə öz göstərilir. Üçüncü isə bildiyimiz kimi nədir? Elektron saatdır. Elektron saat da görürsünüz budur, ölçü ən axırıncı icad olunan elektron saatlardır. Nuray, bu gün nə işləyəcəyik? Bu gün matatələt nə işləyəcəyik? Onda gəl işləyək. Ədəm, bu deməli nə edirik? Nədə? Bununla işləyəndə. Bunu, bu. Nədə, bu. Gedib sola çönəcəyik.
Bura 2 qoyduqsa 2 də arxaya gedib 1 dənə sola çönəcəyik. Bəs biz bu döndürmək üçün nə edirik? Bu işarədən bu işarələrdən istifadə edirik. Bu başlama, bu isə bitirmə işarəsidir. Əgər biz məsələn, 5 dənə arxaya getmək istəyiriksə, 5 də bu işarədən yox, 5-in altına bunu bu blok qoysaq daha asan olar. Mən Allahverdiyev Fərid İqbalov, Naxçıvan şəhər Heydər Əliyev Anıtam Orta Məktəbinin 4-də sinifində təhsil alıram. Bura bizim məktəbimiz STEM otağıdır. Bura bizim məktəbimiz STEM otağıdır. Mən STEM təlim tədris mərkəzində STEM Kids Dərnəyinin üzvüyəm. Biz dərnəkdə həm əylənir, həm də öyrənirik. Burada istifadə etdiyimiz robotlar və onların rəngarəng blokları vasitəsilə sıxılmadan tapşırıqlarımızı həll edir, yarışlar keçiririk. Komanda halında və ya qrup halında işləməyi öyrənirik. Bunlar bizim real həyatda da qərar vermə, sürətli düşünmə bacarıqlarımızı inkişaf etdirir. Bunun üçün Mətat müəllimə və digər müəllimlərimə də dərin minnətdarlığımı bildirirəm. Mən Cəfər Vanalayı Dəfayı qızı Heydər Əliyev adına tam orta məktəbin 4-də sinifində təhsil alıram. Burada bizim STEM otağımız var. Eyni zamanda mən STEM təlim tədris mərkəzində STEM Kids Dərnəyinin üzvüyəm. STEM-də biz 3-də qələm, MT-ni, mototalapla müxtəlif məşğələlər keçirik. Tapşırıqlar edir və yarışmalar keçiririk. Həm öyrənir, həm də əylənirik. Robotlarla sadə kodlaşdırmalar edirik. Fərqli və rəngli bloklarla işləyirik. Bu da bizim həvəsimizi daim maksimumda saxlayır. Biz burada olmaqdan zövq alırıq və STEM dərslərini sevirik. Bizim sinif rəhbərimiz Mətanət müəllimə bizim həvəsimizi artırmaq üçün həmişə bura gətirir. Məsələn, mən indi işlədiyim illərlə 43 ilinlə indiyin arasında elmdə, təhsildə, texnologiyada nə qədər çox dəyişikliklər olubdur. Biz, məsələn, mən 43 il bundan qabaq işləyəndə biz ancaq fikir verirdik uşaqların gözəl xətti olsun, üzündən yaxşı tez sürətlə oxusun, bu dərsi nağıl danışsın. Amma indi elmin texnologiyanın o boyda inkişafı sayəsində biz onlar onsuz da bağçadan öyrənilib gəlib. Uşaqlar hesab əməlini bağçadan öyrənib gəlib. Təfəkkürü inkişaf etdirmək deyənə məsələ həllərdir. Məntiqi işlərin qurulmasıdır. O Azərbaycan dilində oxu dərslərində oxuyub anlamadı. Gözəl təhlillərdir. Bunların hamısı bu yeni dərs ilində texnologiyanın inkişafı ilə bağlıdır. Biz indi mən deyək ki, mən 43 il bundan qabaq universiteti qutarmışamsa, mən indi durub uşaqları üzündən oxuyub yazmağı öyrətməli deyiləm ki, hesab əməlini bağçada öyrənirdi uşaq. Bu hesab əməlini öyrənmək elmi demək uşaqlara elm vermək deyil. İndi baxım ayrı cürdür. İndi uşaqlara məntiqi təfəkkür inkişaf eləməlidir. Məntiqi bacarıqlar inkişaf olunmalıdır. Uşaqlara texnologiyaya maraq yaratmaq lazımdır. Əsl müəllim sadə olmalıdır. Birinci, həm geyimində, həm görünüşündə və lazım gələndə uşağın qabağında uşaqlaşmalıdır. Bəzən özü də uşaq kimi, uşaqla bərabər yeməlidir, geyməlidir, uşaqla bərabər ağlamalıdır, həm də gülməlidir. Onda biz uşağa qarışanda əsl müəllim olursan. Yoxsa ki, biz ayrı-ayrı qütüblərdə dursaq, elə bilirəm, bəlkə müəllim-şagird münasibəti yaranmaz. Bunlar mənim bu buraxılışdan əvvəlki buraxılışımdır, 8 alarımdır.
Bunlarla da mən fəxr eləyirəm. Bundan qazandıqları uğurlarla, nailiyyətləri ilə fəxr eləyirəm. Budur. Salih Elağızıda, həm də ki, Albaniyada keçirilən şahmat yarışlarında, beynəlxalq şahmat yarışlarında Avropa birincisi olmuşdu. Vurğun neçə dəfələrinə Amos Sasmo yarışmalarının qalibi olubdu. Tamella Amos Sasmo yarışmalarının qalibi olubdu. Raziyə də görürsüz, öz uğurlarını bildirir. STEM qruplarında uğurun nailiyyətləri var. 8 A deyəndə, məktəbdə nümunəvi sinif deyəndə 8 A-yı birinci yerə gətirirlər ki, 8 A-da. Bunu sizin arxavızsa, indi bu illəri 5 A-da gəlir, 4 A olacaq 5 A. İndi görüm də, inşallah, məktəbi qutaranda mən buradan çoxlu qızıl medal gözləyirəm. Mənim zəhmətimi də yerə vurmazsınız, öz əziyyətiniz də bəhrəsiz qalmaz. Mən Seyidli Mirsaliyə, Heydər Əliyev adına tam orta məktəbin 8 A sinif şagirdiyəm. Mən şahmat barəsində bir çox uğurlara imza atmışam ki, buna misal göstərsək, məktəblərin Avropa çempionatında ikinci olmuşam, Elazığ Open-də birinci olmuşam, Malatya, Van Open-lərdə birinci yer tutmuşam. Bundan sonra isə mən ibtidai sinif 1 A sinifindən başlayaraq Mətanət müəllimənin sinifində oxumuşam ki, Mətanət müəllimə mənim uğurlarımda mənim dəstəkçilərimdən biri olmuşdur. Mən nailiyyətlərimə görə Mətanət müəlliməyə minnətdarlığımı bildirirəm və ona gələcək işlərində müvəffəqiyyətlər arzulayıram. Sağ ol, mənim yazım. Mən də həmçinin ibtidai sinifdən, yəni birinci sinifdən başlayaraq Mətanət müəllimənin sinifində təhsilimi davam etdirmişəm. O öz zəhmətini bizim üstümüzdən heç zaman əsirgəməyib və həmişə bizim əziyyətimizi çəkinə görə, bu uğurları qazanmamızda bizə etdiyi dəstəyə, köməyə görə həm özüm, həm də sinifin adından ona öz xoşbəxt arzularımı diləyirəm. Mən Heydər Əliyev adına məktəbinin 8 A sinif şagirdi Tamella Kərimli. İndiyə qədər həm beynəlxalq səviyyədə, həm də ölkə daxili olmaqla bir çox nailiyyətlər qazanmışam. Bunlara misal olaraq SASMO Beynəlxalq Riyaziyyat Məntiq Olimpiyadasını və yaxud da Amerikan Riyaziyyat Olimpiyadasını nümunə göstərmək olar. İndiyə qədər ibtidai sinifdən, birinci sinifdən mənim həmişə dəstəkçim olan Mətanət müəlliməyə xüsusi təşəkkürlərimi bildirmək istəyirəm ki, o hər zaman, hətta ibtidai sinifi bitirdikdən sonra belə mənim dəstəkçim olubdu. Uşaqlar, Qarabağxanlığının banisi kim olubdu? Cavanşirxan, düzdür? Cavanşirxanın övladları kim olubdu? Pənahəli xan. Pənahəli xanın övladı kim olubdu? İbrahim Xəlil bir yerlə yazılacaq da. Xurşud Banu Natəvan. İndi siz bilirsiniz də Gövhər Ağa məscidi vardı Şuşada və bir də Ağabəyim Ağa ilə adı ilə bağlı orada bulaq vardı. Biz Azərbaycana yaxşı savadlı övladlar verməliyik. Bilirsiniz, mən birinci il işləyəndə, 43 il bundan əvvəl işləyəndə, mən 39 nömrəli Dəmiryolun orta məktəbində işləyirdim. Ora Moskvadan, Bakıdan yoxlamalar gəlirdi. Bir dəfə bizə yoxlama gəldi. Həmin yoxlama gələndə bizə dedi ki, sinifdən yaxşı oxuyan uşaqları gətirin, təqdim eləyin bizə. Biz gətirdik yoxlama dəftərlərini ki, bunlar necə gözəl xəttinə yazırlar. Gedək sinifdə üzündən yaxşı oxuyacaqlar. O zaman Azərbaycan Təhsil Nazirliyinin nümayəndəsi Əli ilə biz gətirdiyimiz dəftərləri itələdi və dedi, Azərbaycana nə qədər xəttat lazımdır? Azərbaycana xəttat lazımdır, amma az sayda. Azərbaycana düşünən başlar lazımdır ki, Azərbaycanın gələcəyinə ayaq üstə tutsunlar. Bunu da uşaqların məntiqi düşüncəsini inkişaf elətdirməklə nail olmaq olar. Mən də indi gücüm çatan yerə qədər çalışıram ki, uşaqların məntiqi düşüncələrini formalaşdıram ki, gələcəyə inamlı, özgüvənli olsunlar. Savadlı olsunlar, harada olurlarsa olsunlar, həm də vicdanlı olsunlar. Çünki vicdanı olmayan, əgər savadın varsa, vicdanın yoxsa, o savadın xalqa heç bir xeyri yoxdur.
Məsələn, biz öz qanları ilə Azərbaycan tarixini yazan oğullar yetişdirmişik. Onları elə tərbiyə vermişik. Onlar Azərbaycanın fəxridirlər. Çalışırıq ki, həmişə hansı uşaqlar sahədə olursa olsun, istəyirlər ali təhsil alsınlar, istəyirlər peşə sahibi olsunlar, istəyirlər hərbiçi olsunlar, istəyirlər siravi vətəndaş kim olurlarsa olsunlar, elinə, obasına layiqli vətəndaş olsunlar.